ahengər deyiləm naşı bəzirgən. Gözümdür danədə ayə məndədir. Sinəmdədir eşqin şirin çeşməsi, ləzzəti meyil edib ay əməndədir. Sazımın nə pərdəsi, nə simi, onu çalıb kim tərpədər nəsimi. Füzuli, Firdovsi, Hafiz, Nəsimi, onlar da yazdığı ayə məndədir. Gərək zəhmət çəksin, dərs alsın, ad qazansın, süfrə açsın, dərs alsın. Dərsi azlar ələsgərdən dərs alsın. 6600 ayə məndədir.